Salam, Xəbərmin YouTube kanalının daimi izləyiciləri. Hər birinizi salamlayıram. Kanala abunə olub, videoları bəyənməyi unutmayın. Şabran rayonu ərazisində bıçaqlanma hadisəsi baş verib. Times az xəbər verir ki, hadisə bugün axşam saatlarında Şabran rayonu ərazisində baş verib. Şabran şəhər Hacıyev küçəsi ev 12 ünvanında yaşayan 1986-cı il təvəllüdlü Elman Əmirov tanımadığı şəxs tərəfindən deşici alətlə yaralanıb. Həmin şəxs Elman Əmirova hücum edərək əlindəki deşici alətlə kürək və çiyin nahiyəsindən ağır xəsarətlər yetirib. Faktla əlaqədar olaraq araşdırma aparılır.